به بشه. من اون تدریس دیجی شفتابات تدریسی بودم و این ازت ایران میدیم در هیچ چیم گناه کرد مثل من رو من محقب سرده این شد من کرد بگن اگر مجلس کراز هستست مجلس کرسوز کرد محرم سبب به گناه سرده من یخش ای بابا گت اما گتدوی یلی مامسل مجلسه من گتدوی یلی نه زرف من چی خد شیر دی نه سینمسی Getdiyin yeri elə imamsəl mədisi, qonaqlıq eləmə, məhərrəm səfərdə qonaqlıq etməzlər, eləməzlər, yaxşı baxmıyorlar, sireyi öləmə qədimdən yazıqlar. Qədim alimlərin və qədimləri yolun gedənlərin sirəsini çatdırıram sizə, bir nəfər elan edə, onlar deyirlər, qədim alimlər deyiz, xüsusən Məhmud Şahruqi mərcəyə dərdir, deyir, bir nəfər elan edə ki, bizdə roza mədisi var, sən də biləsən və getməyəsən, əhl-i beytə qarşı ədəbsiz sahibəsiz, ədəbsiz eləşirəcəksiniz. Son dərəcə alimlərimiz diqqət göstərir bəli mamsin mədislərini. Bax, buna görə də bərəkətli ömürlər olur, bərəkətli ömür olardı olur. Sən ki, bir nəfsən Allah ömrü bərəkətli eləsin, bax, budur bərəkətli ömür. İmam yanında olsun, imamın yanında, imamın civarında. Mərhum Seyyid Mahmud Şahruqi, əzəmətli müştəhidlərimizdən olur, bu şah olsun. Dərsi xaricə gedəndə, qulağına əgər roza səsi gəlsəydi, mərsiyə səsi gəlsəydi, gedirdi həmin mərsiyə, qapırdı, qapının ağzında otururdu. Roza qurtarana qədər durmurdu, sonra gedirdi. Bəhs xaricə, üsulun bəhs xaricə, fikrin bəhs xaricinə. Deyirdi roza qurtarmamış, getmə, bir nə söz deyirdi, gör nə dedi. Deyirdi mərsiyənin səsini eşitdim, elə hiss edirəm ki, dəvət elədilər məni. Və deyirdilər ki, bir gün ki, eşitdim, elə ki, səni çağırırlar, dəvət edirlər. Hətta deyilmiş, əgər roza mədisiyyəni eşdir, etina eləmirsin. Hətta heç olmasa bir dənə salam vermədən çıxıb getsin, elə bir mamusiyyənin qabağında qiyam eləmirsin. Allah-u Ekber. O, həmin fəqih mərcəyin sözüdür. Dində fəqih olan nadibarlıdır. Bu növ hərəkətlər imama göstərilən diqqətin göstəricilərdir. Nə qədər belə şeylər, çox olsa çox döyür ki, bir azdır. İfratı yoxdur. Bizim ömrümüz gedir, amma imamşınaslığımızın azlığı bizi bir çağrı edir. İmam şinaslığımızın azlığı.